Bəli, ilk dəfə burada seçim turunda ilk dəfə demeyeyim, ilk xanım iştirakçımız gəlir. Hoş geldin. Xanımdan ama yaş soruşmazlar. Harada okuyucu Şarlak Hanım? Day keçib artıq. 29 yaşım var. Maşallah. İkinci axsa Ağbıçayam burada. Ben elə bil 22-23 yaşım var. Cavan görsənim. Allah ömür versin demək istəyirdim. Çox sağ olun. Allah razı Xanım özü bizim qəbilədir ya. Humaxaxa qəbiləsi. Buruq saçlar qəbiləsi. Bizim nəslinin son nümayəndəsi Muanadır. O məndən sonradır. Yo, mən sizin nəsildə dönürəm. Muana tanıdın da. Muana tanıdın. Muana yox. Biz elə bir çizgi filmi var idi. O okeanın o tayda biz bir yerə gəlmişik. Bilinir ya, yaşından bilinir ki, baxırsan. Mən baxalıyam da budur. Biz bir yerə kimi gəldik, sonra bölündü iki qəbiləyə. Muana qəbiləsi, bir də Humaxaxa da. Yani, mən Humaxaxa. Biz qarşı qəbilələrdən əslində. Ülvi bəy. Nə haqqında bu günləri danışacağız təxminən? Adım Şahnaz. Bələdçi işləyirəm hal-hazırda. Oxumuşam, təhsilimi bitirmişəm. Azərbaycanla, yəni xarici turistlərlə işləyirəm. Ha, turistlərlə bağlı. Bəli, turistlərlə bələdçi işləyirəm. Yəni tarixi yerləri, bundan əlavə gəzməli, görməli yerləri ölkənin gəzdirib turistlərə ölkəmizlə bağlı məlumatlar verirəm. Mən belə başa düşdüm ki, o başına gələn başmaqçı olar. Elə onunla bağlı deyəsən. Yox, əslində. Yox, tamam, ayrı mövzuymuş. Həm də ölkəyə çörək qazandıranlardandır. Bəli, bəli, bəli. Şahnaz xanım, səhnə sizindir. Buyurun, münsifləri də sizin öhdənizə verirəm. Okay, bir daha salam hər kəsə. Mən bugün gözləndiyinin əksinə ailəmlə bağlı danışmaq istəyirəm biraz. Aramızda yəqin ki, hamımızın valideynləri yenicə texnologiya ilə tanış olanlarımız var. Mənim mamam da texnologiya ilə yeni-yeni tanış olur. Texnologiya dedikdə WhatsApp və TikTok-u nəzərdə tuturam. WhatsApp-da mənlə ünsiyyət qurmağa çalışır. Bizim yəni valideyn-övlad münasibətimiz belə başlayır ki, mənə həmişə yazanda yazır ki, haradasan, necəsən, neynirsən və s. belə xır. Amma mən anamın mənə qışqırmağın WhatsApp-dan hiss eləyə bilirəm. Hərflərin hamısını böyük yazırsan, mənə qışqırır. Haradasan, az. Nə vaxt evə gəlirsən? Bu arada rus şrifti ilə yazır. Basti sulandın küçada. Yəni, Nikola Tesla'dan bu yana... Tesla telefonu kəşf eləyəndən bu yana, yəni anam qədər mən əminəm ki, qeyri-iradi, yəni qeyri-adi niyyətlərlə WhatsApp işlədən olmayıb deyə düşünürəm. Fərqli-fərqli formalarda mesaj atmağı, ondan əlavə məni təzə bir şey öyrənib, screenshot ala bilir. Yəqin ki, uşaqlar hamımız biz bilirik, kaps filan düzəldə bilirik. O hələ ki, screenshot almaqla kifayətlənir. Qohumlarımızın uşaqları, yəni qohumlarımızın uşaqları, öz uşaqlarının şəklini paylaşanda mənim mamam onu screenshot eləyir və mənə göndərir. Yanına da it smiley-i qoyur. O itlə əslində mən söyür. Yəni, söyür, it qızı it demək istəyir. Uşaqlıqdan bəri belə deyir. Siz də elə olduğuna inandınız. Like, really? Siz də elə olduğuna inandınız, durub əl çalırsınız. O ayağa durdu varsa, o sənin öz komandasında görmək istəyirlər. Bu artıq o deməkdir. Sən seçiblər. Çox sağ olun. Əslində qutarmamışdım, mən. Yox, amma biz başa düşdük səni. Amma mən... Hələ bir cür, abi, hələ... Yox, bir dəqiqə, mənə bağışlayın, mən gedməliyəm, onun üçün durdum ayağa. Sən, ha, sən elə belə, ha, sən elə belə. Yox, həqiqətən, mən də seçdim. Yox, kifayətdir, danışılır, kifayətdir. Bir şey deyim, yox, maraqlısın. Ya, əslində, mənə dedilir, 5 dəqiqə danış, mən ona görə özüm ağzım. Mən də qoy danışsın da, dostlar, qoy danışsın. Gidiyorum, Davos bitmişdir. Yəni, belə şey yoxdur ya, acama 5 dəqiqə danışır ki, məni seç. Seçmiş idi danışım. Yaxşı, ay durdum ayağa. Mən sizə bir şey deyim ki, mən artıq öyrəşmişəm, son 6 ildir danışdığıma görə mənə pul verirlər. Sən... Yəni, bir şey dediyim ki, biz də ayağa durmağa görə pul alırıq əslində başqa yerlərdə. Yəni, bölüşə bilərik. Bəli, barter elədik. Çələtxanda razılaşa bilərik, 50-50. So, başqa nə deyirdim? Tamam, o zaman mən şeyləri eləyəcəm əsasən. Canan xanım, sizi öz komandamda görmək istəyərəm, sizdə potensial var. İlk dəfə məni iki oğlanı inanda seçir. Üç oldu. Səməndər bəy. Sadəcə. Ürəyimi qırırsınız. Səməndər afsaytadır. Artıq o seçsə. Mən baxıram hələ də. Mən axıra kimi yəqin ki, baxacam. Həqiqətən də Şahnaz xanım hazır cavab olmaq kifayət edir. Amma üç dəfə artıq seçib, heç mən həyatımda seçmək. Sizin hazır cavab olmağınız kifayət edir. Həqiqətən mən seçməmişim. Mən bir şey soruşum. Anama zəng eləyə bilərəm. İndi canlı. Canlı, hə.
Canlı hər birdən. Amma bir dənə şey var da, bizi söyməyəcəksə yığın. Yo, o şəklin göndərəcəyik. Yox, deyərəm. Bir dənə it. Yox, deyəcəm siz üstümüzə alınmayın. Yox, heç sonra. Yox, bir dənə də məqam var. Şahına, sən ərə vermirəm. Məşqi seçilirsən burada. Yox, yox, mənə başqa şey demişlər. Hə? İstəmirəm. Bu sadəcə... Belə... Şahnaz, bir dəqiqə. Şahnaz, səni öz komandanda görmək istəyirəm həqiqətən. Sənə maraqlı senarilər, zarafatlar yazmaq olar. Okay. Potensialın var. Çox maraqlısan. Çox maraqlısan. Həqiqətən. Çox enerjilidir. Hətta zarafat eləməsə belə... Maraqlıdır. Mən yəni, öz komandamda səni görmək ona fikir istəyirəm. Vermə, komandasında görmək istəyir. Allah, mənə görə dalaşırlar. Biz ən azından, ən azından qəbilə olmuşuq da vaxtı ikən. Yox, yox. Sonra ayrılmışıq. Sən orada yandırdı. Hə. Yox, ayrılmışıq. Mən o qəbiləni birləşdirirəm. Diyorsun. Qarışdırıram o qəbiləni. Mən sizə bir dənə söz deyim, Şahana sarım. Mən Ülvinin qəbiləsini dağıdıram. Siz gəlin. Bizim komandaya. Şey, Şahnaz xanım, siz mənim komandama gəlsəz, mən Əli bəyin qəbiləsini dağıdıram. Siz belə bir şey deyim də, biraz... Yox, sən də seçmisən. Biraz... Mənə bir şey maraqlı, Elvin siz çox sakitsiz. Elvin də seçməsində. Mənə demişlər ki, bir oğlanı susmağından tanı. O qadındadır. Ooo, Espadarim Burqam. Amma mən deyilənlərə heç vaxt qulaq asmıram. Mən sizə bir sizin şey təklif edirəm. Sizin danışığınızdan bir dənə bir şey tutdum ki, yəni burada bir dənə su boyalan Səməndərdir, üçümüz də evliyik. Səməndərdən bəlkə. O da ki, qalxmayıb da, bəxtim. Mən ümumiyyətlə, tamam ayrı bir şey təklif. Mən təklif edirəm ki, ona bir dənə də... Yox, sən... She said yes. Baba, qırğır indi başlayıb. Gentlemen, hərəkət. Mən də qalxdım. 4 kişinin 4-ü də qalxdım. Qoy mamaya rahat zəng eləsin. Mama məni 4-ü də seçir. Gəlin elə eləyək ki, 4 səhv bir düzü aparmasın da. Ona görə xahiş eləyirəm sizdən ki. Yəni, olar ki, qərarı axırda verəm, yəni. Siz bir çay içək. Hə, siz qərarı axırda verə bilirsiniz. Şahnaz xanım verə bilmir. Axırda gəlib deyəcək üstə mənə xalam oğluna verirlər. Yox. Xalam oğlu imkədir. O eləmir, o eləmir. Əslində, bura gəlməyin məqsədlərindən biri də odur ki, qohumlarımın hamısı evlidir. Və mən cənub zonasındanam. Oba, ehtiyatlı olma, hey! Özünüzü yığışdırın. Mən qəbiləmin qisasını alacağım, mən sizi seçdim. Təşəkkür edirəm sizə. Elvin danışmamışdı yalnız. Mən danışmamışdı. Yox, o ki, ciddi deyil. Seçdi. O ki...